Müharibə zamanı əsir götürülmüş bütün hərbi əsirlər Ermənistana qaytarılıb. Bu sözleri sentyabrın 28-də Prezident İlham Əliyev Fransanın France 24 televiziya kanalına müsahibəsində jurnalistin hərbi əsirlərə gəldiyi də Human Rights Watch Azərbaycanı onları saxlamaqda, onlara işgəncə verilməsində ittiham edir. Buna cavabımız necə olardı? Xoşmiramlı jest kimi Ermənistanla onları mübadilə etməyə hazırsızmı? Sualını cavablandırarkən deyib. Ermənistan hökuməti bunu təsdiq edə bilər. Biz onları hətta onlar bizim hərbi əsirləri qaytarmazdan əvvəl qaytardıq. Qeyri hökumət təşkilatlarının istinad etdiyi həmin şəxslərə gəldikdə onlar müharibə başa çatdıqdan və noyabr bəyannaməsi imzalandıqdan 2 həftə sonra Ermənistanın hərbi komandirləri tərəfindən bizim mövqelərə doğru göndərilmişdilər və beləliklə 4 azərbaycanlı hərbiçini qətli etdirərək cinayət törətmişlər. Onlar zərərsizləşdirildi və həbs olundular. Cinayətdə iştirak olmayanların çoxu artıq qaytarılıb. Cinayət törədənlərə isə məhkəmələr tərəfindən cəza müəyyən edilib. Daha sonra Prezident İlham Əliyev jurnalistin Ermənistan isə iddia edir ki, siz hələ də hərbi əsirləri saxlayırsınız və həqiqəti söyləmirsiniz sualında cavablandırıb. Prezident bildirib ki, qalan əsirlər müharibə zamanı əsir düşməyib. Xeyr, həmin saxlanılmış şəxslər sinifləşdirməyə, bütün beynəlxalq konvensiyalara uyğun olaraq hərbi əsir hesab edilə bilməz. Hərbi əsirlər müharibə zamanı əsirliyə düşmüş insanlar hesab edilir. Noyabrın 10-da müharibə dayandırıldı. Dekabrın əvvəlində biz azad etdiyimiz ərazidə erməni təxribat dəstəsinin 62 üzvünü aşkar etdik. Onlar əraziyə noyabrın 26-da göndərilmişdi. Yəni müharibə bitdikdən 16 gün sonra onlar hərbi əsir hesab edilə bilməz və biz onların çoxunu xoşməramlı jest kimi artıq qaytarmışıq. Lakin burada qalıb cəzasını çəkən şəxslər cinayət törədib və onlar ədalət mühakiməsi qarşısında cavab verməlidirlər və bu belə də oldu.